Burada ümumi fikirlərdən İranla bağlı bu qənaətə gəlirəm ki, biz həmişə deyirik Təbriz inqilablar şəhəridir, yəni belə səsləndiririk ki, bir neçə inqilab edib. Amma məsələ burdadır ki, bunların bu inqilabların heç birinin nəticəsiz yəni qalıb, nəticəsiz. Bu gün də Güney Azərbaycanımızda çox ciddi hadisələr baş verir və eyni zamanda rejimin Güney Azərbaycana qarşı daha sərt davrandığını görürük. Məsələn, dünənləri 3 uşaq anasına edam qərarı veriblər Molla rejimi. Nə qədər gənclərə edam qərarı veriblər, həbslədilər, öldürülüblər, şəhid ediliblər əlbəttə ki. Biz niyə bacarmırıq, Hikmət müəllim? Bax, bunu istəyirəm tapaq və bunun səbəbini sizinlə birlikdə müzakirə edək və bu hadisələrin nəticəsi bizim üçün nə olacaq? Çox maraqlı sual versiniz, çox məntiqli sual versiniz. Nəyə görə? Nəyə görə? İndi gəlin, lap son hadisələrdən başlayaq, əvvəlini danışdıq. İndi bu, artıq 2 aydan çoxdur ki, davam edən bu proseslər kontekstində hadisələr haradan başladı və necə başladı? Doğrudan mı bu hadisələrə səbəb sadəcə Məhsə Əmininin ölməsi idi və yaxud öldürülməsi idi? Yəni, səbəb bu idi mi? Vaxta qədər biz bilirik ki, İran rejimi onlarla, yüzlərlə Azərbaycanlı qətl edibdir. Onlar içərisində gənc qızlar da olubdur, qadınlar da olubdur, ziyalılar da olubdur, şairlər da olubdur. Nəyə görə məhz indi başladı? Baxın, mən düşünürəm ki, bu sualın cavabını tapsaq, onda Azərbaycanlıların inqilabları nəyə görə nəticəsiz qaldığının səbəbini də öyrənə biləcəyik. Məsələn, ondadır ki, dünyada baş verən hadisələr bu və ya digər imperialist mərkəzlər tərəfindən, dünyanı bölüşdürən, yenilməyən nizamı yaratmaq istəyən güclər tərəfindən senariləşdirilir. Çox təəssüf ki, İranda başlayan sonuncu proseslərdə də senari hardan başladı? Kürdistan bölgəsindən başladı, Saqqızdan başladı, əslində Cənubi Azərbaycanın bir hissəsidir, İranın şərqində başladı. Və beləliklə nə baş verdi? Dünya ictimaiyyətinə bu nə üzərindən təqdim olundu? Bir Kürd qızının öldürülməsi üzərindən. O vaxtdan bəri neçə Azərbaycanlı gənc qız, gənc qadın öldürülübdür? Bir qlobal media, bir informasiya resursu. Yazıbmı ki, etnik Azərbaycanlı olan filan xanım, filan qız, filan şey öldürüldü? Yazmayıbdır. Demək ki, burada oyun Azərbaycanlıların üstündə qurulmayıbdır. Biz bu prosesə sonradan qoşulduq. Amma hazırki mərhələdə, 2 ay sonra, baş verən hadisələrin epicentrində yenə Azərbaycandır. Demək ki, nə İranda hakim rejim, nə də İranla bağlı müəyyən planları olan, hansı şəkildə, necə, hansı səviyyədə İrana münasibət, gələcək İranı necə görürlər. O oyunun senarisində Azərbaycanlar üçün yaxşı rol və yaxud aparıcı rol təyin olunmayıbdır. Ona görə də bizim inqilabımız nəticəsiz qalır. Necə məşrutə inqilabı, necə 21 Azər hərəkatı, necə o İslam inqilabından əvvəlki proseslər. İndi nə etmək lazımdır ki, nəhayət bu nəticə versin? Bayaq mənim hörmətli həmkarım, hərbi ekspertimiz Zeyir bəy deyir ki, bir qədər ehtiyatlı olmaq lazımdır, eyfariya var və mən düşünürəm ki, hazırda biz dünya siyasətinin gələcək yüzilliyinə gedən yolda elə bir mərhələdəyik ki, bütün xalqlar öz kartlarını açıq oynayırlar. Cəsarət nümayiş etdirirlər, qətiyyət nümayiş etdirirlər. Əgər Fransa senatının hansısa qərarı bizim əleyhimizdə işlənəcəyindən qorxsaydıq, biz 44 günlük müharibəyə getməzdik, biz vətən müharibəsinə getməməliyik, onda belə çıxır ki, və biz bu cəsarəti nümayiş etdirməsəydik, bu qələbəni əldə etməsəydik, Azərbaycanın axırı nə olardı? Ona görə də mən düşünürəm ki, indi ölçülü qətiyyət dövrüdür. Mən cəsarət demək istəmirəm. Ölçülü milli iradəni nümayiş etdirmək məqamıdır. Yəni, burada bir eyfariya yoxdur. Eyfariya olsaydı, müharibədən dərhal sonra Azərbaycan sülh təklif eləməzdi. Deyərdim, mənim qalan torpaqlarımı da qaytar. Mən gəlirəm 1998-ci ilə Azərbaycan Xalq Cümhuriyyətinin yaratdığı sərhədlərə. Yəni, görürsünüzmü? Ona görə mən düşünürəm ki, yanaşmalar fərqli ola bilər, hər kəsin bir fikri ola bilər. İranda da bu olmalıdır. Yəni, İranda yaşayan Azərbaycanlılar bunun fərqində olmalıdır. Birincisi nədir? Sosiologiya izah edir ki, dövlət xalqın siyasi təşkilatlanmış formasıdır. Siyasi təşkilatlanmanın olması üçün də sosiologiya elmi ki, gəldiyi nəticə bundan ibarətdir ki, lider olmalıdır. Yəni, xalq lider ətrafında formalaşacaqdır. Baxın, görün, İrandakı prosesləri dediyimiz imperialist mərkəzlər necə idarə edirlərsə, orada hələ lider yoxdur. Nə
Nə Xuzistanda lider var, nə Bəlucistanda lider var, nə Sistanda lider var, nə Azərbaycanda lider var, nə Kürdistanda lider var, nə də Farsda və yaxud Özbəkistanda lider var. Heç yanda lider yoxdur. Xaotik bir proses baş verir. Çünki bu belə nəzərdə tutulubdur. Ona görə mən düşünürəm ki, Azərbaycanın liderləri Azərbaycan var, sadəcə məhbəsdədir, elə ora gəlir. Xaricdə, mühacirətdədir. Bəli. Doğrudur. Buyurun. Ona görə də bir dəfə Azərbaycan prezidenti çıxışlarının birində dedi ki, Azərbaycan xalqı dövlət qurmaq istedadına malikdir. Mən düşünürəm ki, bu bizim xalqın ən gözəl keyfiyyətlərindən birinin təsbit olunması və səsləndirilməsi idi. Azərbaycan xalqı dövlət qurmaq istedadına malikdirsə, demək, liderlər yetişdirmək istedadına malikdir. Necə ki, bugün yetişdiririk. Görürsünüzmü? 30 illik münaqişədən sonra yetişən liderimiz Azərbaycanın ərazi bütövlüyünü bərpa etdi. Ona görə də Cənubi Azərbaycanlı qardaşlarımız, qandaşlarımız, soydaşlarımız bu zülümə qarşı bir lider ətrafında birləşməlidirlər ki, təşkilatlanma baş versin. Bayaq mən dedim ki, ssenari fərqli yazılıbdır, amma bu ssenarini pozmaq bizim əlimizdədir. Bizim üçün də ssenari fərqli yazılmışdır, doğrudurmu? 30 il nəyin edilər? Status quo-nu saxlamaq üçün həmən Fransa, həmən Rusiya, ondan sonra həmən Amerika Birləşmiş Ştatları əllərindən gələn etdilər. Gördünüz mü? Biz ne edirdik? Bunu poza bildik. Yani mevcut imperialistler tarafından yazılan senaryo demek değil ki, bu dogmatikdir, bunu değişmek olmaz, bu Kur'an ayası. Gördünüz mü? Hadiselere müdaxil edildi, onu değişmek olur. Qərb'de ne baş verir? Yani yeniden bunu izah eləmək için özümüzü, bir de yeniden Qərb'e qayıdaq ki, ne baş verir? 90-cı illerden sonra Qərb'de siyaset qısırlaşmağa başladı. 2000-ci illərin əvvəllərində bu bariz şəkildə bir siyasi lider qırçlığına gətirib çıxartdı. Bu da əslində Qərbin dünyaya yönəlik siyasətinin bir bumerangı idi. Çünki Qərb belə bir siyasi strategiya müəyyənləşdirmişdi ki, bütün digər xalqları lidersizləşdirməliyik, dəyərsizləşdirməliyik, dövlətsizləşdirməliyik. Bax, bu üç məsələ çox ciddi məsələ idi. Doğrudan da yaxın şərqdən başlayaraq, liderləri hədəfə aldılar. Liderləri gözdən salan kimi dəyərləri gözdən saldılar. Dəyərləri gözdən salan kimi dövlətləri, həmin xalqları dövlətsizləşdirdilər. İraqı dövlətsizləşdirdilər, Suriyanı dövlətsizləşdirdilər, Yəməni dövlətsizləşdirdilər, Livanı dövlətsizləşdirdilər. Doğrudurmu? Yəni bu proses gedir. Tunisdə bir qədər fərqlərindir və s. Çünki Şimali Afrikanın bir mental xüsusiyyətləri bir qədər fərqlidir. Və eyni zamanda Qərbin siyasəti ondan ibarət idi ki, postsovet məkanında bu davam eləsin. Yəni, Qərbin gələcək 100 ildəki strategiyası ondan ibarətdir ki, Rusiya dağılsın, Rusiya dağılandan sonra postsovet məkanı geniş bir Suriyaya çevirsin. Amma nə baş verdi? Bumerang hadisəsi baş verdi. Bugün Rusiya-Ukrayna müharibəsindən əvvəl, bir qədər əvvəl Qərbin gəldiyi, qət etdiyi məsafə oradaydı ki, həmin Macron deyirdi ki, NATO beyin ölümü keçirdibdir, dağılmalıdır. Biz Qərbin yeni müstəqil ordusunu yaratmalıyıq və Qərb Amerika Birləşmiş Ştatları arası olan Anglo-Sakson arası olan qurtarmalıdır. Bax, Macronun bugün də düşüncələri buradadır. Onun Azərbaycana qarşı, Qafqaza qarşı münasibəti də bu neo-imperializmi paradigmalarından gəlir. Ancaq Antitürk koalisiyası yaratmaq cəhdi də Fransanın Birinci Dünya müharibəsindən sonra davam etdirdiyi siyasətin əslində davamıdır. Və bugün də o tətbiq olunur bizə qarşı. Və nə baş verdi? Baxın, Amerika, Fransa senatı qərar qəbul edir. Dərhal birinci qətnamədən sonra biz də eyni şəkildə bənzər bir qətnamə qəbul etdik. İkinci qətnamə qəbul edildi. Dərhal biz Azərbaycan Milli Məclisi yenidən bir bəyanat qəbul edir. Və bugün də bu proseslər gedir. Ancaq məsələ ondadır ki, bu qətnamələri biz gözləyirik, gözləməliyik. Sabah bəlkə üçüncü bir Avropa ölkəsidir. Çünki fransızlar, o məsələ doğrudur ki, bu qətnamələri Avropa Parlamentinə təqdim etməklə kollektiv şəkildə bizim üstümüzə gəlmək istəyirlər. Ona görə də biz kollektiv şəkildə bu kollektiv hücuma hazır olmalıyıq. Baxın, Azərbaycan prezidenti nə edir? Azərbaycan prezidenti Ərəb Ölkələri Liqasının liderlərinin görüşündə ilk dəfə idi ki, qeyri-Ərəb dövlətinin prezidenti orada iştirak edirdi. Azərbaycan prezidenti orada iştirak etdi, öz mövqeyini bildirdi, Əl-Cəzairə qarşı fransızların törətdiyi cinayətləri ifşa etdi. Sonra nə baş verdi? Frankofoniya hadisəsi baş verdi. Yenə də bir ümumi kollektiv şəkildə Azərbaycanı ittiham edəcək qətnamələr qəbul olunacaq idi. Orada da bizim müttəfiqlərimiz,
Bunlar iradə əksinə qarşı iradə nümayiş etdirdilər. Bu Frankofoniyanın da sənədi qəbul edilə bilmədi. Sonra nə baş verdi? Türk Dilli Dövlətlər Təşkilatı, Türk Dövlətlər Təşkilatı daha doğrusu kollektiv şəkildə buna qarşı mövqe qoydular. Yəni mən nəyə görə bunları sadalayıram? Bu Türk dövlətləri tarixi təcrübəsində yeni bir hadisədir. Yəni bizə qarşı kollektiv təzyiqlərə qarşı biz kollektiv müqavimət hərəkatı formalaşdırırıq. Eyni zamanda Fransanın başını çəkdi o antitürk koalisiyasına qarşı bu koalisiyanı formalaşdırmalıyıq və formalaşdırırıq da. Bu vacib şeydir. Ona görə də qorxmaq lazım deyil. Və mən düşünürəm ki bugün 21-ci əsr Azərbaycanın vizyonuyla bağlı Azərbaycan prezidenti Türk Dövlətləri Təşkilatının baş katibini qəbul eləyəndə çox maraqlı fikirlər səsləndirdi. O dedi ki, Azərbaycandan kənarda yaşayan azərbaycanlıların hüquqları, təhlükəsizlikləri bizim məsələmizdir və hətta deyək ki, Türk Dövlətləri Təşkilatından kənarda yaşayan türklərin də bütün məsələləri bizim məsələlərimizdir və 3 dəfə bunu təkrar etdi. 2-ci dəfə Səmərqənddə, 3-cü dəfə Adana Universitetindəki çıxışında. Baxın bu nə demək? O deməkdir ki, anti-türk koalisiyasına qarşı bir koalisiya formalaşır. Türk xalqları heç vaxt dünya siyasətində passiv və yaxud müşahidəçi xalq olmayıbdır. Bəhs edilən Avrasiya, bəhs burada toxunuldu, hörmətli həmkarım ki, Avrasiyanın həqqi sahibi kim? Avrasiyanın həqqi sahibi bizik. Və bunun üçün də təşkilatlanma mərhələsindəyik. Doğrudan da belədir. Cənubi Azərbaycanda baş verən hadisələr də bu kontekstdə qiymətləndirmək lazımdır. Mən həmişə demişəm və bu gün də qənaətdəyəm ki, əgər biz böyük Turan arzulayırıqsa, Türk Dövlətləri Təşkilatı doğrudan da olacaqsa, ona gedən yol Cənubi Azərbaycandan keçir. Oranın öz hüquqlarından keçir, oranın dil müstəqilliyindən keçir, onların mədəni müstəqilliyindən keçir. Ona görə də mən düşünürəm ki, hamımızın üzərində vəzifələr düşür. Təkcə siyasətçilərin yox, bax sağ olun məsələn media qurumlarının, qeyri-hökumət təşkilatlarının. Məsələn siz mənə göstərin görək hələ hansı insan hüquqları təşkilatları Azərbaycanda çox sayılı bunlar var. İranda baş verən hadisələrlə bağlı kimə müraciət edibdir? Bir nəfər həbs olunanda və yaxud olunmayanda, bir nəfər avtomobil qəzasına düşəndə dərhal görürsünüz ki, hesabat hazırlayıb göndəririk, düzdürmü? Mən fərq qoymuram, göndəririk deyirəm, bizim hesab edirəm ona görə ki, əgər Azərbaycanlılarsa Azərbaycanlısa, mən hesab edirəm bu bizimdir. İndi niyə bunların səsi çıxmır? Niyə bir adam dil məsələsini qaldırmır ki, bax mən qeyri-hökumət təşkilatıyam, bax insan hüquqları təşkilatıyam, adlarını sayaq mı, saymayaq, onlarla var. Hesabat hazırlayın, göndərin həmən dediyiniz BMT-yə, həmən dediyiniz Avropa təşkilatlarına, həmən dediyiniz o insan hüquqları ixtisaslaşmış digər qurumlara göndərin də, deyin bu bizi yaxı. Yəni, mən düşünürəm ki, bax bu məsələlər vacib məsələlərdir, bunu gündəmə daşımalı. Qeyd edeyim ki, artıq bir neçə vaxt ki, biz Güney Azərbaycanlılarının hüquqlarını müdafiə komitəsi yaratmışıq, mərkəzi İsveçrədədir. Hal-hazırda iş gedir, bax o siyahları tutmuşuq, nə qədər adam bu hadisələrdə qətlə yetirilib, nə qədər adam həbs olunub, işgəncələrə məruz qalıb, ad-bad sənədləri ilə onları hazırlayırıq BMT-nin o müvafiq komissiyasına təqdim etmək üçün.